Bu şeir Şəmkir şəhərinin Keçili kənd sakini, şəhid Kapitan Ruslan Qəhrəmanovun əziz xatirəsinə həsr olunur. O gənc kapitan idi, vətən yolunda getdi. Vətənə olan sevgi onu da şəhid etdi. O tarix, o gün nəsdi, o gün düşmədi sənə, ölüm yolunu kəsdi, o gün bitmədi yenə. Soyuq, şaxta bilməzdi, dağ, qaya çapa-çapa, ondan olsa gəlməzdi, tabutda yata-yata. Keçər şirin canından, ölməz yenə şəhidim. Ucal şəhid adından, yazıl önə şəhidim. Axıb gedən qanına dək, ana torpaq, canına çək. Ömrümüzün sonuna dək, borcluyuq sizə şəhidim. Ana vətən mənim dedin, düşmən, baxın yanın dedim. Haqqınızı halal edin, siz Allah bizə şəhidim. Dünya boyda bir ürəkdir, sizin şəhid qardaşımız. Şəhadətin mübarəkdir, bizim şəhid qardaşımız. Bizim şəhid qardaşımız.